Oradan saxladım. Var. Yani. Axırıncı gol demədim mən bunu. Ya axırdan bir də 2 dəfə və ya bir dəfə. Biraz hiss edəyik. Bravo. Sən axırıncı dəqiqədə 2 dənə gol vurubsan? Bir dənə. Soyadı nə etsə? O sənə qədər. 2 dənə dalbada yazılır orada. Hə, orada olur. Baxın, yoxdur o dəqiqə 2 dənə gol. William Qara baxıram da. Siz nə səhv yazıb? Hə, baxıram yox, baxın elə bir şeydə. Ona görə burada ola bilsin, qeydlər səhv ola bilər. Ola belə oyun oxşu var. Mənə baxmaq istəsiniz var, özümdə maxtaya baxmaq istəsiniz. Nəyəsə? Axıncı ilə qoyacaq. Mən şey axtarım, Eliyamın söhbətini, onun bilə şəkin çəkin, videosunu çəkin. Bir axıncı qoyacaq. Dami, istəyəngə quram tərtəmdir, düz qalmaq. Başdıra bax, bir tənə şeyə bax, sonraya bax. Sol, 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 biraz da sol, biraz da sol, tərtəmdir, istəyəngə. Qızı bu 4-4 olmalı. Əsək əsək. 4-4 olacaq. 4-3. Yox, indi bu 4-4. 4-4. Yanmur. Yanmur qol biraz tez. Biraz qabağa bir. Onur qol vurur. Bu qırmızı oldu. Yanmur qol. Qırmızıdan sonra qol olur. Qırmızıdan. Eyni bu. Sofa skoru ağzına yazdı. Ona görə mən tənzimləyəm mən. Şuna bak. Bak bak. Aa, mənim şeyimdən deyil, kompüterdə sən şeyim deyil. Saf neçədir bu? F-17 tutdur. F-17 məndədir. İlliyan başında. Qoy bir çəkim atın qrupa. Bəz qabağa bir. Bəz qabağa bir. Gözəl. Bir qutlar. Çəkin, çəkin. Gel. Bazı sarı kafes adam Come on.
Bravo,
Oh!
En güçlü. I'm going to say, I'm going to be in charge of this.
Thank you.
Netice yok, aralı dört önümüzde. Söhbətdə nə dedim? Thank you.
səhər-səhərindən yığılma məncə. Nəyə görə? O evdən çıxsa, yemək əvvəldənlaşıb, gəlib sabah axşama qalacaq, sabah axşam gecə bir sürü. Sabah tezdən yığar şərə yəni. Çocuğunun yarısında sonra ikinin yarısında bir yarım yarısı kaç el yatırdı akşam ne kadar galiba durum azalıyor
Gel. Bravo.